Əmirəli Məktəb Liseydə sərhədləri birgə aşaq layihəsi çərçivəsində tədbir keçirilib. Layihə təhsil, əmək və əhalinin sosial müdafiəsi nazirlikləri, UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyası və Azərbaycan UNESCO klublarının birgə təşkilatçılığı ilə həyata keçirilib. Layihənin əsas məqsədi inklüziv idman yarışı vasitəsilə tipik uşaqlarla atipik uşaqların qarşılıqlı inteqrasiyasını təmin etmək, mövcud stereotipləri dəyişdirmək və cəmiyyətdə bu kateqoriyadan olan insanlara müasir yanaşmanın formalaşdırılmasına, həmçinin təkmilləşdirilməsinə dəstək verməkdən ibarətdir. Tədbirdə Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri, UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının baş katibi Elnur Sultanov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi aparatının Əlillik Siyasəti şöbəsinin müdiri Sabir Qocayev,